O, son günlərin ən çox tənqid edilən şəxslərindəndir. Çox oxuyuram və oğurlamağa yer tapa bilirəm. Çox oxuyuram, çox oxuyuram. Çox oxuyuram, çox oxuyuram. Özündən güclü yazıcı tanımasa da, deyir heç mən də yazıcı deyiləm. Da özüm görürəm ki, yaza bilmirəm də, tükənmişəm. Kitablarım var axı. Onlar yaxşı deyil də. Məsələn, Cingiz Abdullayevin romanlarını öz adımdan verə bilərəm. Növbəti qonağımız intellekti tanışlıq üçün istifadə edən. İntellektual obraz yaradaraq qızlarla tanış ola bilirəm. Oyun oynayanlardan üzüyü taxanlara kimi, heç kimi ciddiyə almayan Vüqar Van Babazadədir. Bəli. İzlədiyə üçün minnətdaram. Hələlik. Hələlik. Sənin oyunu eşitmədilər amma. Sarafet eləmişdik. Mirinin dipçəyi. Sabah saat 20:00-da Künc Bucaqda.